Hər vaxtınız xeyir olsun. MiG 2026 çərçivə sənədinə daxil edilmiş əsərlərdən biri də məhz Su Həsrəti əfsanəsidir. Onu sual-cavab şəklində təqdim edək. İlk sualımızda deyir ki, gecə-gündüz yol gedən karvan kimlər tərəfindən təqib olunur? Təbii ki, işğalçılar tərəfindən. Karvandakı adamların addımlarının ağırlaşması, onların danışmaması, dodaqlarının çatlamasının səbəbi nədir? Onların tuluqda su ehtiyatının bitməsidir. Karvandakılar yurdlarından qaçqın düşmüş insanlardır fikri doğrudur. Qaçqınların arasında gənclər çox idi, xeyr. Gənclər, daha doğrusu çox az idi, yox, gənclər daha çox idi. Gənclərdən bacı qardaş karvanın önündə gedirdilər. Fikri səhvdir. Karvanın sonunda yanaşı addımlayırdılar. Bacı və qardaşın hər ikisi taqətdən düşmüşdü. Xeyr, sadəcə bacısı taqətdən düşmüşdü və qardaşı ona kömək edirdi. Bacısı ayaq üstə tab gətirməyib yıxılandan sonra qardaşı hansı addım atır? Dayanaraq, yəni ayaq saxlayaraq bacısını qollarını alır və karvanın ardınca gedir. Əsən Xəzri narın qumu onun qara saçlarına doldurur. Kimdən söhbət gedir? Təbii ki, qardaş və bacı obrazlarını bizə təqdim edəndə biz bayaq dedik ki, yəni orada yəni bacı məhz kimdir? Ceyrandır. Ceyran adlı bir qızdır. Qardaş bacısından fərqli olaraq sonradakı dözüm nümayiş etdirir fikri doğrudur. Xeyr, çünki 3 gündən sonra o da taqətdən düşür və hərəkət edə bilmir. Qardaşının dadına, yəni köməyinə çatan qüvvələr var idi. Xeyr, belə deyək də, onun həyat eşqi və xilas olmaq ümidi də onun köməyinə çatmır, amma ümidli idi. Yəni xilas olmağa bir ümidi var idi və bir də həyat eşqi var idi ki, yəni bu xilas olacaq, amma belə deyək də, onun köməyinə çatacaq və onlar da ona köməyə çatmır. Gənc oğlanın bu əzabdan qurtulmaq üçün heç bir ümidi yox idi. Sual bu formada qoyulsa, heç bir ümidi yoxdur fikri də səhvdir. Çünki onda bir həyat eşqi var idi və bir xilas olmaq ümidi var idi. Sonra taqətdən düşdüyünü duyan gənc hansı addım atır? Huşsuz vəziyyətdə olan bacısını yerə qoyur, diz çökür və Allaha yalvararaq ondan kömək istəyir. Qəm dəryasına batmış gəncin gözündən 2 damla göz yaşının yerə düşməsi ilə nə baş verir? Birdən-birə yer aralanır, bulaq suyu fəvvarə vurur və ceyranın həyatı xilas olur. Burada yəni bir səbəb-nəticə əlaqəsi də görmək olur. Qaçqınların həyatı xilas olur. Yanlışdır, çünki qəddar düşmən bütün günü karvanın izinə düşüb onları bulaq başında haqlayır. Düşmən atlıları nəyə görə təəccüblənirlər, heyrətlənirlər? Bulaqdan axan gur, şəffaf suyu görüb heyrətlənirlər. Çünki su onlar üçün də həyat demək idi. Amansız düşmən sayca qaçqınlardan çox idi. Fikri doğrudur. Məğrur ceyran düşmən atlılarının yaxınlaşdığını görəndə çıxış yolu nədə görür? Gözlərini göyə qaldırır, yanıqlı səslə deyir. Uca Tanrı, məni daş elə, qaya elə. Yəni burada da bir kömək istəməkdən ötürü Allaha müraciət var. Yəni hər iki obraz, yəni bacı və qardaş obrazı Allaha müraciət edir və ondan kömək istəyir fikri də doğrudur. Düşmənlərin və karvan adamlarının təəccübünə səbəb nə olur? Əllərini göyə qaldırmış ağ paltarlı ceyran bir göz qırpımında daş heykələ çevrilir. Bəs işğalçılar niyə təşvişə düşür? Çünki həm heyrət, həm də qorxudan. Təşvişə düşən işğalçılar elə həmin andaca nəyin şahidi olurlar? Bulaq suyunun quruduğunun. Su, qayıt, suya müraciət var burada. Su, qayıt deyə qışqırmağa başlayan kimlərdir? Düşmənlərdir. Düşmənlər özlərini bulağa yetirəndə nə baş vermişdi? Səhra bulaq suyunu artıq sorub qurtarmışdı. Ümumi qeydlərə də baxa bilərik. Yəni əsərin əfsanə janrında olduğunu biz artıq qeyd elədik və əfsanə janrının xüsusiyyətləri barədə bizim məlumatımız var.
Bu janrda hansı hadisələri qeyd etmək, hansı məqamları vurğulamaq olar? Möcüzəli hadisələrin əks olunduğu əfsanələrin müxtəlif mövzularda olduğunu biz bilirik. Çünki əfsanələr daha çox, məsələn, burada baxın, təbiət hadisələri və varlıqları, keçmişdə baş verənlər, xalqın həyatı, xalqın məişəti, xalqın adət-ənənəsi ilə bağlı yaranan və ya başqa bir hadisələrlə bağlı. Əfsanə ilə nağılların həm oxşar, həm də fərqli cəhətləri var və hər ikisi üçün məsələn oxşar cəhət versək, həm əfsanə, həm də nağıl janrında sehirli qüvvələr, möcüzəli hallar olur. Bu bir oxşar cəhət. Əfsanələrdə də, nağıllarda olduğu kimi insanların daşa, bulağa, qayaya çevrilməsi var. Nağıllarda məsələn bu sehirli qüvvələrin, yəni bu insanın daşa, bulağa, qayaya çevrilməsi bu sehirli qüvvənin köməklə olur. Əfsanədə isə söz, arzu, alqış, qarğış sayəsində baş verir və biraz əvvəlki əsərdə də ceyran obrazı məhz Allaha yalvarış elədi, söz vasitəsilə nə edir? Belə deyək ki, qayaya çevrilmiş oldu da. Doğrudurmu? Bir də əfsanələrdə adı çəkilən yer, qaya, çay, bulaq kimi maddi varlıq mövcud olur. Nağıllarda isə biz belə hallara rast gələ bilmirik. Sonra MiG 2026 çərçivə sənədində növbəti bir əsərimiz də var. Yəni növbəti bir əfsanə janrında olan bir əsər də var. Qanlı Daş əfsanəsi. Bunun da sual cavabına baxaq. Qanlı Daş əfsanəsinə baxırıq. Şirvanda yenə qanlı qadalı, yəni çətin günlərin başlanmasına səbəb nə idi? Düşmənin ölkəyə hücumu. Düşmənin Şamaxıya yaxınlaşmasından sonra el igidləri hansı addım atırlar? Kolanı ərənləri, yəni igidləri bir yerə toplaşır. Dəmirdağı adlı bir oğlanı, igidi özlərinə igidlərin başçısı, igidbaşı təyin edirlər. Düşmən harada məskən salmışdı? Kolanı obasından bir qədər aralıda məskən salmışdı. Düşmən sərkərdəsi Şamaxı qalasını ələ keçirməyin asan olmayacağını biləndən sonra nə qərara gəlir? Yorğun qoşuna 3-4 gün istirahət verməyi, dincəlməyi düşünür. Dəmirdağın igidləri düşmənə necə zərbə endirirlər? Hansı formada? Axşamdan biraz keçən kimi, yəni gecədə qəfildən düşmən çadırlarına hücum edir. Onları dincəlməyə qoymur. Neçə-neçə döyüşçülərini məhv edirlər. Dəmirdağı el arasında tanıdan hansı xüsusiyyətləri idi? Həm gücü ilə tanınır, həm də düzüb qoşduğu bayatıları ilə ad çıxartmışdı. Dəmirdağın dediyi bayatı var. Kolanı elim mənim, arxamda selim mənim. Dirikən qibləgahım, ölərsəm görüm mənim. Yəni oranı tərk etmək haqqında ümumiyyətlə düşünmür. Bu hissədə deyə bilərik. Sonra Dəmirdağla elin ağıllı, kamallı gözəli olan Sonanın əhd peymanı bəs nə barəsində idi? Bunlar yəni əhd peyman bağlamışlar ki, yazın sonunda, yayın əvvəlində istəklərinə qovuşacaqlar, ailə həyatı quracaqlar. Əfsanə qəhrəmanlarının görüş yerləri hara idi? Cüyürlü meşənin tən ortasında yerləşən, yəni qayanın ətrafındakı çapıq daşın yanı idi. Sonra ilk əhd peymanlarının şahidi nələr olur? Belə deyək ki, bir çapıq daş, bir də lalələrdir. Düşmən sərkərdəsinin hirsindən zəncir gəmirilməsinin, zəncir çeynəməsinin səbəbi nədir? Əlbəttə ki, bir axşam Dəmirdağın şir ürəkli igidlərinin yenə düşmən düşərgəsinə qəfil hücumu və Dəmirdağgil düşmənin 2 seçmə pəhləvanını da özlərinə inlər, əsir apara bilirlər. Şeypur çalınır, nəticədə qoşun ayağa qalxır, əmr verilir, bütün Kolanı obasının qocasını, uşağını, qız gəlini meydana
cəm eləyin. Əgər Dəmirdağın və onun yoldaşlarının yerini göstərməsəniz, hamınızı qılıncdan keçirəcəyəm. Bu nitq kimə məxsusdur və düşmən sərkərdəsinə. Özdə bu hissədə 12-ci sualda verilib ki, şeypur çalınır, nəticədə qoşun ayağa qalxır, əmr verilir. Bu artıq düşmənin o, belə deyək ki, Kolanı obasına belə də yetişdiyini bildirir və orada düşmən şeypur çalınaraq qoşun ayağa qalxır, əmr verilir oranın əhalisinə ki, meydana toplaşsınlar, qocasını, uşağını, qız gəlini meydana gətirsinlər və düşmən sərkərdəsinin onlara deyəcəyi, belə deyək ki, sözü var. O da nə deyir? O da deyir ki, Dəmirdağ və yoldaşlarının yerini deməsələr, hamısını qılıncdan keçirəcək. Və bu nitqin müəllifi kimdir? Düşmən sərkərdəsidir. Başa düşmək oldu ki, nitqdən artıq düşmən, belə deyək, Kolanı obasını neyib? Artıq basmışdır. İlk bunu dedik, sonra əgər Dəmirdağın və onun yolu bunu dedik, izin verin. Mən qoşunu Dəmirdağgil olan yerə aparım. Bu nitqin müəllifi kimdir? Sonadır. Sona qoşunu birbaşa deyilən ünvana aparır. Birbaşa deyilən ünvana aparır fikri yanlışdır. Çünki orada neyinir? Qız düşmən qoşunu meşəyə, sıldırım qayalara bələd olmayan, yəni yağını günortadan keçənə qədər, yəni elə meşənin içərisində dolandırır. Yəni vaxt qazanmaq baxımından. Sona düşmən qoşunu hara gətirir? Sıldırımın ayağındakı çapıq daşın yanına gətirmiş olur. Sonra Sona Dəmirdağın və dostlarının yerini deyirmi? Əlbəttə bu fikir səhvdir. Çünki Dəmirdağın yerini o daşdan soruşun deyir düşmənə və bunu deyəndən sonra nə edir? Özünü qayadan atır. Düşmən Dəmirdağın tərəfdarlarına niyə məğlub olaraq təslim olur? Çünki Dəmirdağ və tərəfdarları dağa, meşəyə bələd idilər. Belə nəticə çıxartmaq olar. Amma düşmən həmin ərazidə, belə deyək ki, həmin ərazinin relyefinə, dağına, meşəsinə nabələd olduğuna görə Dəmirdağ Sonanı harada tapır? Çapıq daşın yanında tapır. Onların ilk, belə deyək, görüş ət-peyman yeri də oraydı. Onun gül üzü solmuş, rəngi ağarmışdı və Dəmirdağ Sonanı lalələrin arasından qaldırır. Dəmirdağın fəryadına ətrafın reaksiyası necə olur? Təbii ki, burada belə ifadələr verib, dağlarda səda qopur, lalələr titrəyir, daşlar insan kimi inildiyir, çapıq daş silkələnir və bir mən aşiqəm qanlı daş, qanlı qaya, qanlı daş. Düşmən yağı düşməndir. Niyə oldun qanlı daş? Bu bayatı kimə məxsusdur? Yəni Dəmirdağa məxsusdur. Burada bir, belə deyək ki, bir bədbinlik, bir sanki bir etiraz motivi var. Dağa sanki bir etiraz var. O gündən xalq arasında nakam məhəbbətin şahidi kimi qanlı dağ adlanmağa başlayır. Nə? Çapıq daş. Bu əfsanədə ön plana çəkilən nədir? Vətən məhəbbəti və onu göz bəbəyi kimi qorumağın müqəddəs bir vəzifə, borc olması.